incə maraqlardayıq. Master-klasa başlayırıq. Bugünkü mövzumuz orta yaşlı, 40, 50, hətta 60-ı keçən xanımlar üçün düzgün makiyaj qaydalarını göstərəcəyik. Bugünkü modelimiz Lalə xanımdır. Lalə xanım orta yaşlı xanımlara aiddir, yaşını demək istəmirəm. Maksimum biz bugün çalışacağıq, onun xanımın yaşını bir 10 yaş, 15 yaş cavanlaşdıraq. Birinci növbədə Lalə xanımın səhvi ondadır ki, onun saçın rəngi tünddür. Əlbəttə məsləhət görərdim, açıq rəngi olsun, nə qədər çox açıq rəngi olsa xanım o qədər cavan görünür. Bu birinci məsləhətim. İkinci məsləhətim, orta yaşlı xanımları tonlaşdıran zaman ton minimum istifadə olunmalıdır. Çünki artıq qırışlar var, göz ətrafında, bu hissələrdə, yəni qırışlar var. Ton nə qədər az olsa, qırış o qədər üzə çıxmayacaq. Lifting bazı dərini dartır. Maksimum dərini yuxarı dartırsan. Və nəmlənmiş kist vasitəsilə mən indi bazanı xanıma yeridəcəm. Fikir verin, aşağıdan yuxarıya qaldırma şərti ilə, qalxma şərti ilə. Artıq baza bitdi, yəni lifting baza olundu. Mütləq 5-10 dəqiqə gözləmək lazımdır ki, çünki dəri dartılsın. Ondan sonra tonlaşma gedir. Yenə dediyim kimi, tonlaşma minimum olmalıdır. Üçüncü mərhələmiz, yəni korreksiyadır. Korreksiyada yenə də biz nəyə fikir verməliyik? Əlbəttə ki, harada dəri sallanıbsa, yəni biz oraları tünləşdirməliyik. Fikir verin Lalə xanımın, bax bu boğaz hissəsinə. Bax, burasında görürsünüz, ət sallanır. Mütləq, bax, bura tündləşməlidir. Bax, bu hissələr tündləşməlidir. Burada korreksiya olunmalıdır. Burnunda bir balaca korreksiyaya ehtiyac var. Əgər gənc xanımlara daha qatı tərkibdən istifadə ediriksə, yəni bu göz ətrafı üçün, orta yaşlı xanımları, yəni 40-50 yaşı keçmiş xanımları duru, yəni tərkibli belə bir göz ətrafı tərkibdən yəni biz istifadə etməliyik. Gözünün üstü qapağı necə, bax bu ət hissəsi necə aşağı sallanır. Və bu da bu insanın, yəni xanımın yaşını yəni çoxaldır. Bizim maksimum məqsədimiz bax bu hissəni qaraltmaqdır. Yəni bu salanın bu ət hissəni biz nə qədər qaraltsaq, yəni, o görünməyəcək və göz bir cavan görünəcək. Əziz xanımlar, artıq işimiz bitdi. Qiyməti siz verin.